İcbari tibbi sığortanın tətbiqi ilə bağlı yeni təkliflər hazırlanıb. Səhiyyə Nazirliyi təklifləri İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinə təqdim edib. Nazirliyin rəsmisi Nabil Seyidov təkliflərin mahiyyətini CBC-yə açıqlayıb. Bütün ölkə üzrə icbari tibbi sığortanın tətbiqi üçün ilk növbədə səhiyyə müəssisələri və tibb mütəxəssisləri hazır olmalıdır. Bunun üçün Səhiyyə Nazirliyi tərəfindən təhlillər aparılıb və müxtəlif ölkələrin təcrübəsi öyrənilib. Nazirliyin tabeliyində olan bütün səhiyyə müəssisələrinin icbari tibbi sığorta sisteminə keçidi üçün xüsusi təkliflər hazırlanıb. Bunu CBC-yə müsahibəsində Səhiyyə Nazirliyinin tibbi yardımın təşkili şöbəsinin müdür müavini Nabil Seyidov bildirib. O, artıq hazırlanan təkliflərin Nazirlər Kabineti yanında icbari tibbi sığorta üzrə Dövlət Agentliyinə göndərildiyini deyib. Burada biz bir neçə məsələni əhatə etməyə çalışmışdıq ki, bunlardan biri əlbəttə ki, tibb müəssisələrinin təşkilati hüquq formasının dəyişməsi. Yəni bununla bağlı onların publik şəxs kimi fəaliyyətinin təmin olunması və bundan irəli gələn bütün digər təşkilatı və hüquqi məsələlərin həlli. Bununla yanaşı tibb müəssisələrində bütün proseslərin dəyişdirilməsi, təkmilləşdirilməsi, yəni həm dərman vasitələrinin, avadanlıqların əldə edilməsi və onların istifadəsi, tibbi kadrların işə götürülməsi məsələləri, yəni bunlardan tutmuş digər məsələlər də həmin sənəddə və təkliflərdə öz əksini tapıbdır. Nabil Seyidov bildirib ki, tibbi kadrların hazırlanmasına da xüsusi diqqət ayrılacaq. O, icbari tibbi sığortanın tətbiqi ilə tam yeni bir sistemin formalaşacağını və idarə etmənin fərqli olacağını bildirib. Nabil Seyidov icbari tibbi sığortanın işə düşməsi ilə tibb müəssisələri ilə vətəndaşlar arasında yeni bir münasibətin yaranacağını deyir. Burada iki məsələni biz ayırmalıyıq. Bunlardan biri ödəniş maliyyələşdirmə mexanizmidir. Yəni bu birbaşa icbari tibbi sığorta ilə tamamilə fərqli maliyyələşmə mexanizmləri qurulacaqdır və ödəniş mexanizmləri. Digər tərəfdən tibb müəssisələrinin hazırlığı icbari tibbi sığortada artıq tez sürətlə Azərbaycanda inkişaf edir. Pilot layihələr həyata keçirilibdir və onların da çox təcrübəsindən istifadə edərək və digər beynəlxalq ölkələrin təcrübəsini istifadə edərək biz də səhiyyə sistemini bu icbari tibbi sığorta sistemi çərçivəsində işləməsinə əlbəttə ki, əlimizdən gələni edəcəyik. Nabil Seyidovun sözlərinə görə, bu günə kimi ölkədə 600-dən çox tibb müəssisəsi tikilib və müasir avadanlıqlarla təchiz olunaraq istifadə verilib. Bunların da 70%-i regionların payına düşür. Eyni zamanda minlərlə tələbə xarici ölkələrdə təhsil alıb mütəxəssis kimi geri dönüblər. Bütün bunlar isə icbari tibbi sığortaya keçməyə imkan verir. Orxan Mədəlov, Əli Surxayoğlu, CBC.